Kimdən soruşsan deyəcək ki, gözünü bağırsan 1 həftə keçir. Razıyam. Amma bu 168 saat necə uzun imiş. Onu bu verişi təkanda bildim. Çünki hər həftə qəb görürəm ki, 7 günə baş verməyən hadisə qalmıb. Mən qəzaları falan demirəm, ha, o bizim gündəlik rutinimizdir. Açıram xəbərləri ki, biri itkin düşüb, biri küçədə falan şey eləyib, zəlzələ olub. Elə götürək zəlzələni. Lənkəranda 4.7 bal gücündə zəlzələ olub. O zəlzələ anına baxın bir də nə. O yellənən adama baxın. O yol gedən adama baxın. Heç nə vəziyyətinə deyil. Rəsmi olaraq dünyanın ən qorxunc hadisələrindən biri olan zəlzələni Lənkəranda heç kim saymır. Bu xalqa, bu ölkəyə müharibə eləmək istəyən ölkənin ağlı var sizdə. İnsanlıq zəlzələyən mübarizənin yollarını əsrlər də axtarır. Amma təbii ki bu bizim üçün az fərq eləyir. Bizimkilər cəsarət sözündən daha bir üstliyə belə qalxıblar. Şüirlər olsun ki, dağıntı, zərər çəkən qeyd alınmır. İndi isə bu sürücüyə baxın. Yo, buna cəsarət deməyəcəm, çünki bu cəsarət deyil, bu insanlığı təhlükəyə atmaqdır. Avtomat da sürmür ki, deyim, bir ayaq bəs eləyir. Mexanika maşında, özü də yük maşığında bu nə rahatlıqdır. Qabağa bir dən pişik çıxsa, nə edəcəksən? Allah göstərməsin, qəzada elə ilk s Başa düşürük, istidir, çətindir. Amma vallahi o dünya bu dünyadan da istidir. Dünyanın ən yaxşı sürücüsü də bu formada maşın sürsə risklidir. Bağ bu görüntünü indi sizə göstərdim. Amma heç bir xeyir olmayacaq. Sabada yenə həmin şey yaşanacaq. Qardaşlar eləməyin. Vallah billah lazım deyil. Bizim onsuz da dərdimiz az deyil, üstünə təzələrin də gətirməyin. Həbsdə olan oğluna bilinc kisində narkotik keçirdən ana saxlanılıb. Bu narkotikin güdrətinə bax ki, analardan gördüyümüz halal ev yeməyinin arasına girə bilib. Narkotik evləri yixır söhbəti budurba. Görmüşsünüz indi ana dizinə döyər ki, oğlum getdi qoşanda zizi bilə. İndi ana model deyir ki, o vaxt oğlunu narkoman olan analar deyirdi ki, tutulsaydı içəridə ağlı başına gələrdi tərjidərdi. Çünki bilirdi ki, həbsxanada oğul narkotik tapa bilməyəcək. İndi ana öz əlləri ilə qablaşdırır ki, al oğlum, anan ölməyib ki, zəhərranmuş olsun. Dövr necə dəyişirsə sürətinə çatdıra bilmirik. Hələ bu söhbətə baxın, gəlin əsəbləşib Bəhməz bankalarının hamısını qayınanasının başına atıb. Qayınananın başında sən, Yox, qaylanan, o Bəhməz bankalarını fırlatmısan, qurban ol. Hamısı əsəbdən, vallahi əsəbdən. Amma əsəbləşəndə bəhməzin, bəhməz'in bankasını yerə vurda o qoca arvadın başına ne? Gəlin ocağa çək məsələsi burada keçir görəsən onu bilmirəm. Yaxşılardan uzaq. Qayınana gəlin müharibəsi niyə bitmir görəsən? İnanıram ki 3023-cü ildə hansısa qayınana gəlinə və ya gəlin qayınanasına müharibə eləyəcək. Bəlkə o vaxtda dünya barışacaq, bir-birinə heç kim çöp atmayacaq. Amma bizim gəlin qayınanalar bir-birinə müharibə edəcək. Ana oğluna ər olmağa qoymur, yoldaş ərini oğul olmağa qoymur. Ara yerdə ortada qalan çaresiz kişi olur. Yenidə dünyada bəzən elə şeylər olur ki, özümüzə şükür eləyirik. Hindistanda bir ailə telefon almaq üçün 8 aylıq körpəsini satıb. Nə söhfə eşitməz, telefon almaq üçün. İnternetdə video çəkib qoymaq istəyirlər. Sosial şəbəkələrin övladdan əziz olduğu dövrə xoş gəlmisiniz. 7 yaşında qızlarını da satmaq istəyirlərmiş. Nəvallah, ona da yəqin modem falan alacaqlarmış. Polis ananı da, atanı da, uşağı alan adamı da saxlayıb. Bayaq dediyim özümüzə şükür eləyirik sözünü geri götürürəm. Bizdə də o cün bir ana uşağını zibiliyə atmışdı. Yaxşı ki uşağa bir şey olmayıb. O qadına da ana dediyim üçün bütün əziz seçən analardan üzr istəyirəm. Axırıncı xəbəri də deyim gedirəm. Bakıda 25 Nepal vətəndaşı saxlanılıb. Deməli bunlar yaşama izni olmadan gəliblər Azərbaycana. Burdan tranzit kimi istifadə edib Avropaya getmək istilərmiş. Bizim gözümüzdən milçə yayımmır. Bu nepalollara kim deyib ki, Azərbaycandan Avropaya getməyə olurlar? Uşaqlar tanıyıram ki, buradan sənəd yığırlar ki, gedib bir dəfə real də oynaya baxıb gələ bilsinlər amma şənçəmisə salabilirlər. Ronaldo Reyaldan sonra 3 dənə komanda dəyişib. Bu uşaq hələ Reyal oynuna canlı baxa bilmir. Yəni keçəlin dərmanı olsa öz başını çəkər. Bizim uşaqlar getdi Avropaya, qaldı Nepallıların getməyi. Nepallılarla əlaqəsi olan varsa, ümumi olaraq desin ki, bura gəlməsinlər. Burdan ya təzədən Nepala qayıdacaqlar ya da Kürdaxnaya. Birinci variantı seçib Nepalda qalın. Nə əzizi yorun, nə də bizi. Bura sizin üçün, üçün rahatlıq mənbəyi deyil. Bizim rahat elə bilmədiyimiz dünyada kimsə istirahət elə bilməz.